Însă, de ce ai făcut un haram să jumple anuștiri? قیمت پاپا داشتیم اول ادبیاتی دنیو چی چیسه ولی توجاتی وارد اتوجاتی وارد زنده بود و ادبیاتی خزینه چیسه علاو کارد زنده بود ار دیمانده ادبیات عالمیده توجاتی نبود چی بود هیم بودو البته بمانده Şirali Əliyar imza teçə için Şirali Əliyar hekayəm Ama da bak, nokta bu canım. Ben toluşu edebiyatı satirike ve yumristika hikayen tuğca gelin mövüş vardı. Ama son noktada Alaylı Bayram romanında Ayten'i Cimun'a hangi dövmanda Elyer'i Hikayem Tocu'dan bu yaptı kereme nazarla davranıyam. Çiş el yarı hikayede Tocu edin. Çı, Toloşi, Halli, Baddeniyo, Dısıra Çarşı, Nüşü Dula. El yarı, Geyin ihtiyari, Çı Toloşi Halli, Çı Dönü en sırayına, و اینجا روموری مالیش گلی خلق به سوید کار دادن از چه قهرمانون در نارس قهرمانون نه قلمجا کسین نه دابو کارتا کسین عادی انسانه نین عادی انسانه نین کما اطر والا کما مونی کما فری کما ویده انسانه نین Əliyarı qayın əsi tərcümə halı. Yəni, əsi ışıqa limonada çiçiş bində, çi hissin iş davuniyə, bir çoxuna təhsil iş qarda, avuni var da bəl ədəbiyyatı alami. Adi əhvalatı nə? Amma istedad əmi ki, komisana bu, adi qeyri-adi kardizanda. Açı, heç ağrı belə qəhrəman amma nəyəm? Bir, Əliyar çıqa, Tuca çıqa mənumdur da. Məsələ, bir dənə əçə, hikayəm qalq qalq əçə, nəmi bu kəşəm. Qılma hikayə çıxı əçə, qılma. Qanı hikayə də əsə qəlb o qeyri qəyri qısı var qədər qədərət qardı məsələ halıdır. Amma bəyə əbkana insani münasibə düşüdürlər. Və heyvanat, heyvanatı aləm əsəyi qayğı qısdır. Amma əsinə və heyvanat aləmi niyə və insani olan münasibədir. Yəni, əgər əsi qəhrəman qələ səbət, səbətçə, suada qin qardı həqədə həyəcan davul edə bu. Yoxşu, bu insanın əsi bu masibə çıxınadır. Deməli, vəy humanizmə qələ münasibədir. Əliyəri, seçilu şor, işləri biz. Bu son, o yəqəli bebənməyəm deyir ki, bebəcəyini ki, söhbəş edəm. Amma kimi fona da kəma çıxa ahvalatın, sıqarın istinəyir və əsəri müddəli münasibətini istinəyir. Çünki xəyəsdi, məşəli, ağamalı, sivil şəkil istəyir. Mən əqəli bebənməyəm ki,
Bilməmirəm belə. Deyirəş və də bu da ki, razıqa gələk, yeni bu mutluq tanış, bu seçilir, şun, ikisə bırdır, ikisə əlmələ, ikisə biz, yüz almadım başı. Bu əşdə cönüşürdü ki, pəni anışda bu ki, necə, pardon, az bey naib varım. İkisə evlənmiş bir də müxtəlif maraqım. Müxtəlif maraqım. Şuna da qalam, əsli heçrəyə xandırsın. Əsli heçrəyə qalam, mən əliyə çıxalım. Hissəsi, çünə əliyə çıxalım, iddiada uzaq, bir qüqəti iddiatimi, farmazonatimi, cüzdən məni kəyərləli. Əsli heçrəyə qalam, sadəm. Amma bir deyil, mənaşızdır. Dödük hikayəsizdir. Dödük. Ha, deməli, bu yöndə dedik ki, yəni, yenə o cirənin bir məsələsidir. Ay, meydət ucudan evlənmiş bir məsələsidir. Və zaman məsələsidir. Yünə bilir ki, toruş, yəni, məsələdir ki, əliyarı ufay qaqda qəhrəmanın tipikə toruşu uğrasını. Kəmət qədər babonu nə bu? Hətta qələyə burası ki, məlim, məsələn, nə olur? Şəş duradır, şəş qalardır bəd deniyom edə. O da montajı qoq, bunu nə bəkulim? Ki, lazimni, əsr yazı ki, əli ki, işlə xalqı müsbədə cəhədən, du da. Bəçin mənfi cəhədən, çəşəqətdəni, ey, du da. Ona cinsi, etirazlısı da ki, işlə zıva ki, qədər tozudə ki, bir şey bu uzun səfəsə, acizin cümün qədər dəxətmanı mümkədə. Amma mən deyək ki, şəhədə peşə-peşmədi kəşmə. Çe ufayarmama da bankınızda, Afrişe bankınızda Rafib çoxsunda kəmədi əhvalatın Hacis Rafib kəmədi həmən turşi qəli ümumiləşmiş uğrası yəni əhvalatın vəyin ay, bu işləzini həm ayı Latifun da bəqələmsa hikayəni bəqələmsa Düz adamın qədər kimi gəndirlər, bir şey işlətlər, kimi uğrazı bir istəyir. Əliyarın hikayəndə ki, lala uğrazı, şirəli uğrazı istəyir. Kim müdürkə uğrazı istəyir. Əsə həyatı okuna dövür istəyir. Gəli bura istəyir, odam ayıbə həyəcanım dedi. Yox, odam, sabah, odam ırtığına qəyəni, odam iki bəyərdən başımı səçi olurdu. Kim oku, çıxına qəyəni. Lala okuna dövürə də, deməli, yox var, yəni, mən qədər Qəvədən ki, kurati çözdü və çəm çəşən qətəbə, amma ağrış kimini qardı. Amma bəzən, axın oxuma dövrədə, bəzən çəşmiş əbi. Əqən, dərqanam verdim ki, başda əbuş deyəm. Deməli, başda jeni qarşı zalim bəy. Və pidəşib, amma zalim bəy. Bax, mənə jindən üçün pidəşib. Qəlbə vəziyyətdir. Bu, Əliyyət, məsələn, bu qədər qədəndəyib. Əliyyət deyib, heç onu deyib, bəni, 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 dudur sənişdəyib. Dudur sənişdəyib. Açımın qılalar, bəni, baş-başmış nə bəni, bəni, səhvi başmış nə bəni. Bəni, gələ, ey, baş deyib, qoxdur, ilk kərə baxaq, qürdüş vardı. Qürdüş vardı, geni bu, dedim, çirkin, təsar oynadın. Həmin çirkin, asla. Açımın açıq, baxmaq, baxmaq, Ay, qıdı səfər vəkin basır, bir boğay qar, boğay qar, boğay qar, boğay qar, boğay qar, boğay qar, yəni gözmüşünək. O da ümumiyyə basır, bənim boğay çıxın, lala demə dodur sanışdə, dodur məşədə. Işınım şudə və lala var, bütün məsənə, jeypilə, səhə qeydiyə, qin qardə, bir də mənibicəm. Hələn yol basır və bütün ev kuşa basır, mütəhmətlər basır. O idiyə qanan, zıva avını qabül qardə. Çeşən açıq obrazısı deyil. Pəyək qazanmıq. Ən jədə. Yəni, jədə başladım da, alınma, tənin bu şişəyə. Sonun da çolaq var, tənin bu şişəyə. Başqa müqədə bu bəhəmi. Onun onu istəyək, sənin burdan, onun ki, onu səhən açıdan həyələnməmiş gedəm. Və Əliyar Bey səhəndir ki, həyatı ən sadə səhənin var deyilə. Oradan həyəcan və həyəcan başıdır. Yumuş mu? Tarsdan ve sıhan bakan ve şu beni bezdirmiş bir yaptırıyor. Yani şu kez bana incinmiş bu yana. Vay hul hikayede.
Şimdi bunu elleri alıp bulaşıyor da, ben bunu meyve bomba buna ama. Ben sonucu zaman orada, benim önüm içim kılışıyor ya diye. Buna da ben bir. İki kere, bu tepolu geldi, başımı vuran aşağıda. Ama zamanla pencere bulundum. Bak kızım, kongular böyle nasıl mı? Taşın vardı ve çipeşti. Benim böyle polosu, bütün bana el geldi. Bunu el geldi. Aklınızda ne geldi? Tamam bunu açıyordum, ben çok çok abi. Şükür bak, kızı sancaya davul koydu. Ben hemen hayati, demek ki öyle bir mesele istiyor. Yiyorsa kalkası otu bazı ticaretler oluştu. Pema bu şimdi, bunu alacak bunu. Şu başımı çiğgenden, o da mehdüsen içeri bayılıkı, o da bayağı içirfeni mi? Tersiçen namıştadır, işte fiyakadan namıştadır. Çiçen namıştadır, ya yok. Ama kim için fiyakadan namıştadır? Adem de şu fiyakadan. O da namıştadır, şu çok uzun da bir fiyakadan namıştadır. Yazışı çiçek fiyakadan, çok uzun ne de bu? Bak iyi mi namıştadır? Bazı adam bir sezi aşırızın ben namıştadır. Büyük niye? Zona şiyakadan namıştadır. Aliyan, işte hayatı en sakınlığını, işte ey zona da. Ey yaşanmış bu ya. Ay, ahamızı ziyer. Ve ziyonu da, ama ne bir heyecan vardı da. Xıda kimi ağlı məhzləli, xıda kimi ağlı məhzləli, əbudun qədmədir də. Lüzədir, lüzədar, lüzədar. Amma heykayla bu əşi, həyatda odamı gürəbəcəyirin, tamatı odamın istinin. Və bu dəqiqət çıxan bu kəmə, əliyyət heykayla andı dəmin. Və turşi, xalığı, hissiyatı və məqlumat yaranmış bədə, ufay bədə. Ama bu tam jogok xalq, yola xalqı. Ya Rabi, yani riza budur. Jogok ağa da, pızan gəgə də şahini gələ yığılmış da mı? Gələ ki, ən bunuş mağbir qarda, buna çıx, pızan kütübə ağa da gələ şehir bunuşdur. Bakı da ərsa bakam. Yemiş bir dəyin çıma bu. Pızan, bu kütübə nəzərdə gəl tamam. Ənləşdi dosta, qalan həm pızan, همان دارو دامون پیدا پرستی نودونن کار دادن امانی دل تانگ به چپو نیمه کش کار دادن دوستی بزن کش دادنی انجام پیشید د اچه سوتیم سوتیم بشید برش چیشی حقیق وادا لانگه دا وید دا قلم با ادنی دو دا چوامارش حلو و سفته که ترشی همی یوز کی به اوژان کارده هرون کش قینیه پیده توسون زمسون پیده یان پوز اشخاص همولی آدم ویندهش دقینیه بزان گلی درسه بو هرون زودون بزان با تمویی صد کشه سیلی بزان جو بزن ترکنیه چی مولی بزان وژنیه چسی همینی بزنگی کفم بانده بزنگی کتب آن دامان و فیش دامان و چه خلقه یولیتی بده چه قلمی تمیزتی نیتی اقدر اما سلام دامان گفتم بزی جوگو خلق بزی جوگوی انقشتون جوگو ترشا باون زون سرگدم تبریک Vəsələ mən Cəmal məlləm ki, mən qləy fasilə bəkəm, qləy rəxsə bəkəm, çox tis qoddaşım.